Yəni bu bizim default Wi-Fi ayarlarımızdır. Default olaraq da hər bir yerdə, yəni çox yerdə Wi-Fi-ı qururuq, ona bir dənə şifrə veririk. Wi-Fi-ın adıdır, bunun şifrəsidir və salamda, yəni qeyri-adi bir şey etmirik. Burada laqaydaq. Və e, burdan da yəni müştəri kompüterlərindən, yəni telefonlardan hər bir avadanlıqda, avadanlıqlardan birbaşa qoşulurlar. Yəni Wi-Fi-ın adını seçirsən, şifrəni daxil edirsən və e, qoşulursan. Bu default olaraqdır. O bir şey var da, yəni təsəvvür edin ki, indi ofis aydın məsələdir, mən artıq başa saldım da, MAC filtrasiya necə eləmək olar və s. indi ofisdir, aydın məsələdir ki, konkret bir neçə nəfər var, onlar əməl işçilərdir. Ofisdə istifadə eləyir. Ola bilsin vaxtaşırı kimsə qonaqlarına, kimsə gəlir, hə onlara şifrə verir filan. Amma təsəvvür edin ki, sizdə oteldir və yaxud restorandır. O əmən o otelə və ya restorana çoxlu sayda, gün ərzində çoxlu sayda insanlar gəlib-gedir. Və onlara sadəcə siz bu Wi-Fi-ınızın şifrəsini verirsiz. Hamıya eyni şifrə versənsiz, o təhlükəsizlik baxımından düzgün deyil. Yəni təsəvvürün ki, neçə sayda insan o sizin şifrənizi biləcək də. Yəni o düzgün deyil. Yəni onlar hətsin oteldə olmayaraq da qırağdan da qoşula bilərlər və yaxud siz restoranında oturmasalar da qırağdan qoşula bilərlər. Hardansa, ətrafdan, ordan-burdan qoşula bilərlər. Və bu düzgün deyil. Siz nə edəməlisiz bu halda? Vaxt tələyir. Yəni tez-tez Wi-Fi-ınızın şifrəsini dəyişməlisiniz. O da sizin üçün narahatçılıqdır. Ə lapsaljó restoran da yadı edildi. Sizin işçiləriniz, hamı, işçilər qoşulubsa Wi-Fi-a, vaxtaşırı gəlişçilər də telefonlarında, kompüterlərində Wi-Fi-ları yeniləsinlər. O da baş ağrısıdır. Bunun üçün də hotspot, yəni qonaqlar üçün bu adlanır guest hotspot deyən bir funksiya var. Access point-də, yəni bu kontrollerdə, UniFi kontrollerdə guest hotspot adlandırılır bu. Yəni qonaqlar üçün ayrıca bir Wi-Fi olacaq bu. On üstüncə adı nədir? Məsəl üçün e, siz onun şifrəsini vaxt vaxtaşırı dəyişəndə, yəni öz Wi-Fi şifrəsini tez-tez dəyişmirsiniz. Əm, bessis konfiquratsiyandan danışıram. Wi-Fi şifrəsini tez-tez dəyişməyin. Burada siz də yeni bir qonaqlar üçün Wi-Fi olacaq. Qonaqlara ancaq bu Wi-Fi şifrəsini verəcəksiniz və vaxtaşırı bunun şifrəsini dəyişəcəksiniz. Daha də sizin avadanlıqlarda, telefonlarda filan ehtiyac yoxdur hər dəfə Wi-Fi dəyişmək, yenidən qoşulmağa, yeni şifrələndə qoşulmağa. Bu sizin işinizi asanlaşdıracaq oxonun hotspotu biz əlavə etməliyik də. Baxın bizdə nə var burada? Şəbəkədə bu mənim öz Wi-Fi-ımdır, bu da qonşulardır filan IT labdır da. Yəni IT lab-ı mən görürəm. Mənim UniFi-ım IT labdır. Budur bizdə. Də bu IT lab SSID-si. İndi baxın, mən bura guest hotspot, bax sağ tərəfdə burada add new guest hotspot düyməsini basıram. Avtomatik olaraq bu qoşulu vəziyyətdədir. Buna ad verirəm. Məsələn adı olsun lab hotspot. Laboratory üçün lab, hotspot. Və siz nə bilim, obyektin adını qeyd edə bilərsiniz burada. Qona qonaqlar üçün. Oteldir, ya restorandır filan. Lab hotspot. Sonra burada da əsas məsələ authentication type. Yəni ididicas istifadəçilər necə daxil olacaq bu Wi-Fi-a? Burada biz nə görürük? Bizdə çox menyu vardı. Bizi maraqlandıran nədir? Ən bəsidir password. Şifrədən İtidik cəh şifrən. Məcəllə burada password örməsi. Mən bura daxil oluram və passwordu daxil edirəm. Yeni password yaradıram. Try2test olsun. Elə eyni şifrə. Try2test. Bu bizim şifrədir. İndi fikir verəndə mən bunu e, apply changes eləsəm, elə bil ki, baxırsuz ki, guest hotspot yaratmışam burada. Görürsüz. Adı lab hotspotdur və şifrə də burada var. Hər şey yaxşıdır. İndi gəlin buradan bir qoşulaq. Baxaq burada biz siyahıda nə görürük? İndi bu yenilənməlidir. Yeni SSID burada görsənməlidir. Gəlin istəsiz biz bunu sadəcə söndürək Wi-Fi-nı qoşaq. O bizə göstərsin yeni SSID-ni. Görürsüz burada. Yuxarıda lab hotspot, aşağıda yazılıb open. Belə bir işarə var, işarə var burada. Yəni nə deməyidi? Bu açıqdır da, elə bir ki bu təhlükəli bir bağlantıdır bizim üçün. Yəni burada təhlükəsiz yeri bir ki yoxdur, amma halbuki biz orada qeyd eləmişdik də şifrə, password, authentication password və şifrəni yaratmışıq. Amma burada fikri verirsiz nə yazır? Open yazır. Yaxşı. Gəlin conduct eləyək. Baxın görünə görsün. Connector open. Yəni məndən şüfra işləmədi, heç bir şey işləmədi. Birbaşa mən bura qoşuldum. Ha, bax bu düzgün deyil. Bu düzgün deyil. Gəlin belə edək. Gəlin bura daxil olaram. İndi artıq mən bura qoşulmuşam deyə. Belə bir şey var da, sol tərəfdə bizdə va burada client bölməsi var. Bax bu hissədə. Clients. Bura daxil olaram. Bu mənim müştərilərimi göstərirdi hərək. Mən bunları yəni burdan çıxarım ki, Yenidən məndə şifrə filan istəsin. Yəni mən artıq kompüterləm, noutbukumla bura qoşulmuşam Wi-Fi-yə. Mənim nəsə dəyişmək istəsəm, o avtomatik qoşulu vəziyyətdə olacaq. Mən onu gələ çıxarım. Onun üçün bura daxil oluram. Aşağıda burada lap aşağıda var unauthorized. Yəni avtorizasiyadan bunu çıxar. Bu görsüz avtorizasiya olunub daxil olub bura. Bunu çıxar avtorizasiyadan. Mən nə edirəm? Bu düyməni vururam, unauthorize. Yuxarıda yazılıb unauthorizing log PCK. Bunu bağlayıram, bunu bağlayıram, bir də F5-i basıram burda. F5-i basdım, refresh etdim, şey normaldır. Qayıdıram bu laptopa və görürsüz yenə yəni də məndən connect istəyir. Okay, connect eləmirəm. Nəyə görə sizcə bu ə, bizi birbaşa buraxdı? Yəni şifrə mən burada yaratmışam. Burada görür authentication type, passwordu burada. Aşağıda da passwordu bizdə burada. Hamsını yazmışam. Əsas məsələ burada nədir, dostlar? Bax bu guest portaldır. Bax bu guest portal. Identifikasiya istifadəçilərin identifikasiyası, yəni qorğuların filan. Onların identifikasiyası mütləq bu guest portaldan keçməlidir. Yəni mən bu hotspotu aktivləşdirsəm belə mütləq guest portalı aktivləşdirməliyəm. Onu aktivləşdirməsəm şifrəsiz filan amma qoşulacaq mənim Wi-Fi-ıma. -mə. Guest portal imkan verir. Yəni, müştərilər qoşlanda avtomatik sistem onları yönəldir portala. Portalda artıq bizə password da say username yəni username yox. Yəni şifrə bizdən salacaq istəyir. Biz də onu daxil edirik, sistemə daxil oluruq. Guest portal aktiv olmalıdır. Bak aktiv olmayanda bu birbaşa şifrən soruşmadan keçir. Ona görə mütləq bunu mən aktivləşdirim. Guest portal. Bax bu. Sonra isə bir şey göstərim. Deməli portalın dizayını var. Məsələn, görürsüz burada şəkil. Bax, belə bir menyu açılacaq da, evə sizə göstərəcəm. Bunun şəkillərini biz texti filan hər bir şeyi buradan biz redaktə edə bilərik, dəyişə bilərik. Welcome text yaza bilərik, xoş gəlmisiniz filan, belə bir məlumatlar, loqonu dəyişə bilərik filan. Bax, belə bir şeylər var burada. Gəlin sizə məsəl üçün mən ə, bunu mən apply edim. Baxın, bunu mən apply etdim. Hazır. Guest portal aktivdir. Girin bura buradan ya da bura daxil olaram. Çəkirəm. Lab hotspot open olmağına baxmayın. Fikir verməyin artıq. Lab hotspot daxil olaram bura. Görək bu nə göstərir. Amma öncə unauthorized elədim mən bunu controllerda. Mütləq onu eləməy lazımdır. Yoxsa birbaşa qoşulacaqsınız. Test edə bilməyəcəksiniz, yoxlaya bilməyəcəksiniz. Bu kompüter indi məndə biraz ləngdi deyə. Bu biraz bu bütün funksiya və əməliyyatlar burda əməliyyatlar ləng işlənir. Biraz səbirlə olmaq lazımdır. Bu indi mənim normalda yönəltməlidir portalə. No internet. Yəni no internet yazılıb burada. Yəni internet yoxdur deyir. Əslində normalda bu yönəltməlidir məni portalda yönəltməlidir ki, ə, Mən ora şifrə, orada şifrəni qeyd edirəm. Baxaq görək bu yönəldəcək, bizi yoxsa yox. Görün bura baxıb. Nə xüsusi lazımdır. Aha, görəsə bu yönəldir. Bir az ləng işləyir bu kompüter deyə. Və brauzer özü avtomatik açır, gördüyünüz kimi. Və brauzeri avtomatik bu açır. Mən qoşulmaq istəyən zaman fikirəsiz no internet yazır burada. Burada nə yazır bizdə? Veb brauzer avtomatik bu portal açıldı məndə. Nə yazır? Guest access. Enter guest password. Password amma Wi-Fi-ın şifrəsi. Daxil edirəm bura və connect düyməsini vururam. Telefonla telefonlardan bu daha tez açılır. Yəni belə ləngiməyir, 3 saatı belə error filan vermir. Telefonlardan daha tez açır. Yenə yəni, belə baxaq bura. Sağ tərəfə baxaq. Bax bizi bu hissə maraqlandırır. Bu identifikasiyası gəlir keçsin ki bizi qəbul etsin sistem. Yəni bir də bura dən girim. Bu bizi qəbul etməli də artıq. Google açdım. 1 2 3 Google açıldı. Və bunu fikir verməyin, bunu bağlaya bilərsiz. Bura daxil olaq və biz görürük ki, burada connected open, yəni open olmağını fikir verməyin. Əsas odur ki, bizdən şifrə istədi bu. Portala yönəldildi, portalda biz şifrəni daxil etdik və internetə daxil olduq. Bu şəkildə. Yeni telefonlardan da belə qoşulacaqlar müştərilər. Gəlin bura daxil olaq, baxaq görək burada nələr var. Advance bölməsində Session expiration nə demədi? Sessiya da, yəni sessiya neçə saatdır, mən Wi-Fi-a qoşulmuşamsa 24 saatdır burada, dəyişə bilərəm. 24 saatdan saat sonra vaxtı bitəcək sessiyam, Wi-Fi atacaq. Təzədən mənə lazım olacaq qoşulmaq. Sonra landing page nədir? Redirects original URL. Original URL ə, bizim portalımızın səhifəsidir. İndicə açıldığı səhifədir. Amma mən burada nə edə bilərəm? Məsələn, deyə bilərəm promotional URL qeyd edə bilərəm və burada məsələn bizə vaxt lazım olur ə oteldə, restorandır, filandır. Qonaqlar Wi-Fi-ya qoşulan kimi, ə oranın yələri istəyir ki, portal daxil olsun qonaqlar, şifrəni yazsın, misal üçün. O şifrəni yazan kimi internetə qoşulan kimi birbaşa həmin restoranın ya otelin ya hər hansı başqa bir obyektin saytı açılsın, misal üçün ya öz saytı, ya Instagram səhifəsi avtomatik açılsın, ya Facebook səhifəsi açılsın. Yəni qonaqlar Wi-Fi-ya qoşulan kimi Həmin obyektin Facebook səhifəsi açılsın birinci növbədə. Ondan sonra qonaq istəsə başqa səhifəyə girə bilər, amma reklam kimi o açılır. Ya da hansı bir menyu linki açılır. Məsələn, restorandır, restoranın menyu linki var. Əməl linknə link açılır, harda ki menyular, menyu var. Birbaşa müştəri menyunu görür. Ondan sonra müştəri onu bağlaya bilər. Onda siz qeyd edirsiniz burada http:// bax belə misal üçün bu link elə yoxdur misal üçün da www booking.net.com filan daxil edirsiniz bunu və aşağıda apply düyməsini vurursunuz. Amma yaddan çıxarmayın, baxın, məsləhət də nə məsləhət görürəm eləməyin burda. Bax bunu söndürün. Bax bunu encrypted ə, redirect URL. Bunu söndürün, çalışın. Bax bunu çalışın, söndürün. T əlavə təşkilatçılıq təhlükəsiz üçün, təhlükəsizlik üçün isə secure portalı qoşa bilərsiniz. Bax bunu qoşa bilərsiniz. Bunu qoşa bilərsiniz. Ola bilər omuz qoşmasaz bəzi telefonlardan həmin bu sayt, istədiyiniz sayt açılmır bilər. Amma bunu söndürəm, bu baş ağrısı olacaq. Çox güman ki, buna görə saytlar açılmır. Həmin bu landing page açılmayacaq, promotional page açılmayacaq. İndi mən bunu yığışdırım. O, kompüterdən bu normal işləmir, telefonlardan bu yaxşı işləyir. Mən sizə göstərə bilmirəm sadəcə. Sonra burada nə var? Tərəkiyyət hissəsində N Network isolation isolation belə bir şey var, şəbəkənin izolyasiyası. Yəni qonaqlar qoşlanda, bax aşağı yerə fikir verin. Restrict author authorization access. Yəni qonaqlar avtomatik bu bizim bu Wi-Fi-dir, məsəl üçün, otelin Wi-Fi-dir. Məsəl üçün burada kompüterləri var, serverləri var, filan var. Bir də var Wi-Fi, həmin bu guest hotspot-dur. Bu bura qoşulan qonaqlar bu şəbəkələrə qoşula bilməsinlər. Bax o bunlar default olaraq bu şəbəkələr burada qeyd olunub da. Ən çox istifadə olunan A, e, C class, B class şəbəkəsi, bir A class şəbəkələri. Ən çox istifadə olunan daxili şəbəkələr də da bunlar, default olaraq. Default olaraq bu şəbəkələrdir. Ona görə sistem avtomatik deyir ki, qonaqlar qoşulanda bu Wi-Fi-ya sizin daxili avadanlıqlarınızı görməsin. Serverlərdir, filandır, nədirsə də, yəni şəbəkənizi görməsinlər. Hansıq internetə çıxışları olsun onlara. Bax ona görə də defaultu əlavə eləmək olar və nə qədər istəyirsiz. Deyil bu düyməni vurursunuz add host name IP və IP-dirs əlavə edirsiniz. Və ya qəd əksinə bax bu bölmədə isə əksinə siz qeyd edirsiniz hansı şəbəkələrə bay hotspot qonaqları qoşula bilsinlər. Belə bir şeydir. Və sonra başqa burada bir də schedule var. Məsələn, qrafiklə siz deyə bilərsiniz mən istəyirəm ki kim ki mənim Wi-Fi-ıma -mə qoşulur bu cədvəllə qoşulsun. Bunu artıq sizən biz mən göstərmişdim bunu. Amma belə də saxla, saxlasaq, e, redirectors original URL e, bu şəkildə qalır və qonaqlar bizdə şifrəni istifadə edərək qoşulurlar bizim, e, deməli, internetə. Bu qayda da qoşulurlar və işləyirlər. siz real açıb mütəxəssis olmaq istəyirsinizsə və bu sahədə karyera qurmaq planlaşdırırsınızsa və ən əsası buna qısa bir zamanda nail olmaq istəyirsinizsə sizin 3 seçiminiz var. Birincisi, siz internetdən hissə-hissə məlumatları axtarıb tapıb öyrənə bilərsiniz. Bu məlumatlar mətn və ya video şəklində fərqi-fərqi dillərdə ola bilər. Və əlbəttə ki, bunun üçün siz çoxlu zaman ayırmalısınız. Bax bu 1-ci hissə. 2-ci üsul siz real kursa yazıla bilərsiniz və həftədə bir neçə dəfə ora getməli olacaqsınız. Variant kimi onlayn kursa da yazıla bilərsiniz. Sadəcə qeyd edim ki, bu kursların qiyməti heç də ucuz deyil, amma nəticədə buna dəyər. Biz isə sizə üçüncü variantı təklif edirik. Bu da hazır paket şəklində video dərslərin sizə təqdim edilməsidir. Burada siz vaxtınızı qənaət edəcəksiniz. Ona görə ki, hazır video materialları izləyib ev şəraitində öyrənəcəksiniz. Bu nomda əlavəsiz pulumuza gənayət edəcəksiniz. Ona görə ki, bizim kursların qiymətləri çox müvafiqdir. Hazır video kurslarımızı paket şəklində əldə etmək üçün bizim 3w.itbirlik.az saytımıza daxil olursunuz. Sizi maralandıran bölümü seçirsiniz. Həmin bölümdə istədiyiniz kursu seçirsiniz. Kursun məzmunu ilə tanış olursunuz və həmin kursu əldə etmək üçün aşağıdakı nömrələrlə və ya e-mail ilə bizimlə əlaqə saxlayırsınız. Bir də sizə bir xoş xəbər. Hər kursdan 15 dərs, 15-20 dərs bizim YouTube kanalımıza pulsuz yerləşdirilib. Və siz həmin videoları izləyə bilərsiniz və bəyəndiyiniz halda onlar əldə edə bilərsiniz. Buna əlavə olaraq qeyd etmək istəyirəm ki, bir dəfəyə çoxlu sayda kurs alsaqız, sizə endirim olacaq. Uğurlar sizə. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.